ve değerli kardeşlerim, Allah'tan isterim ki Allah size bereket versin ve Allah sizleri ve bizleri daima hayırlara müvaffak eylesin ve Allah bizleri dini üzerinde sabit eylesin. Amin. Ve sonra yani kısaca hatırlatma eləyək Allah'ın izniyle, belki de yani hatırlatmanın kiməsə faydası olar Allah'ın izniyle. Ve elbette ki yani ki bize emr olunan, şeriatın bize emrettiği insanın günahdan uzaq olmasıdır. Şeriatın bizden tələb etdiyi insan günahdan çekinmesidir ve günah ister büyük günah olsun, ister küçük günah olsun, insan ümumiyyətlə günahlardan uzaq olmalıdır, çekinmelidir ve günaha düşen səbəblərdən kənar qalmalıdır. Mümin özünü qorumalıdır. Və yəni insanı həlak edən günahlar var. Elə günahlar var ki, bəzən görsən ki, insan yəni buna məhəl qoymur. Və yaxud da ki, günaha düşdüyü zaman bunu hiss eləmir. Amma bu günahlar insanı həlakə aparan günahlardır. Allah korusun, yəni xüsusən də ki, bura böyük günahlara aiddir. Və Ənəs ibn Məlik radiyallahu anhudan gələn əsərdə buyurur ki, siz elə bir günahlar eləyirsiniz ki, o günahlar həlak edici günahlardır. O günahlar yəni həlak edici günahlardır. Amma yəni bu etdiyiniz günahlar sizin gözünüzdə tükdən də daha incədir. Bu günahlar sizin gözünüzdə tükdən də daha incədir. Lakin Peyğəmbər sallallahu aleyhi ve sellemin vaxtında isə biz bu günahları həlak edici günahlardan görərdik. Bu günahları həlak edici günahlardan görərdik. Və ümumiyyətlə günahın hər biri insanı həlak aparır. İstər böyüyü olsun, istər kiçiyi olsun, insanı həlak edir, insanı məhv eləyir və insan üzərində israrlı olarsa, tövbə eləməzsə, qayıtmazsa, peşman olmazsa, insanı mütləqdir ki, həlak aparacaq. Və əlbəttə ki, yəni ki, böyük günahların, yəni böyük günahlardan çəkinmək, bu həlak edici günahların başında, yəni ilk öncə bunların sayı barəsində müxtəlif fikirlər var alimlərdən. Bəzi alimlər var ki, məsəl üçün İmam Zəhəb Rahimallah 40 dənə böyük günah sayır. Məsəl üçün elə alimlər olub ki, buna biraz da əlavə eləyiblər, 70 dənə sayanlar olub və hətta 100-dən çox belə böyük günahlar sayanlar olub. Və bunlar hamısı, yəni şəriətin, belə deyək, şəriət çərçivəsində alimlərin qoyduğu qaydaya uyğun olaraq, yəni sayılan günahlardır. Böyük günahlar barəsində alimlər buyururlar ki, yəni o günahlar ki, həmin günahlar barəsində şəriətdə, yəni Quranda və sünnədə ya qəzəb gəlib, ya lənət gəlib, ya da ki həd gəlib. Yəni bu günaha edən kimsəyə Allah tərəfindən qəzəb var, Allahın qəzəbinə düçar olur, ya Allah tərəfindən, ya Rasulu tərəfindən lənət var və yaxud da ki o insana bu dünyada həd tətbiq olunur, Allahın hədləri tətbiq olunur və yaxud da ki qəbirdə və ya cəhənnəmdə əzab var. Yəni bu cür gələn, bu formada gələn bütün günahlar nədir? Böyük günahlar sayılır. Və bunların da başında bütün alimlər zikr elədiyi ən böyük günahlar, yəni bu böyük günahların ilki olaraq deyirlər ki, valideynlərə asi olmaq. Alimlər buyurlar ki, yəni valideynlərə asi olmaq böyük günahların ən böyüklərindəndir. Böyük günahların ən böyüklərindəndir. Və şəriət bizə valideynlərə itaat eləməyi və onların üzünə ağ olmamağı və onlara pis söz söyləməməyi bizə əmr edir. Və Allah Teala Quran-ı Kərimdə buyurur ki: "Və qada rabbuka əllə tə'budu illə iyyəhu və bil valideyn ihsana. İmma yəbluğanna 'indəkəl kibra ahaduhuma aw kilahuma fələ təqul lehuma uffin və lə tənhərhuma." Allah Teala buyurur ki, Rəbbin yalnız ona ibadət etməyi və valideynlərə yaxşılıq etməyi əmr elədi. Və valideynlərə yaxşılıq etməyi əmr elədi. Həm sözlə,
həmçinindəki əməllə yaxşılıq etməyi əmr elədi. Və əgər onlardan birisi və yaxud da ki, hər ikisi yaşlılıq vaxtı sənin yanında olarsa, onları qovma, onlara pis söz söyləmə, deyir Allah Taala. Əksinə onlara gözəl söz söylə. Və həmçinin yenə Allah Taala Quran-Kərimdə başqa ayədə buyurur ki, "Və enişkurli və livalidik və ileyyəl masir." Mənə və valideynlərinə şükür et, deyir. Mənə və valideynlərinə şükür et. Və sənin qayıdış yerin də Allahdır. Və ona görə insan, yəni valideynlərə itaat məsələsində diqqətli olmalıdır. Və valideynlərin xoşuna gəlməyən söz, əməl insanı, Allah qorusun, böyük günahlara sala bilir. İnsanı böyük günahlara sala bilir və bunun barəsində Peyğəmbər sallallahu əleyhi və səlləm İbn Məsud radiyallahu anhdan gələn hədisdir. İbn Məsud radiyallahu anh deyir ki, mən Peyğəmbər sallallahu əleyhi və səlləmdən soruşdum ki, "Əyyul əməli əhəbbu ilə Allah?" Yəni Allaha ən sevimli olan əməl hansıdır? Əməllər hansıdır? Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, "Əs-salatu alə vaqtihə." Vaxtında qılınan namaz. Və sonra soruşdum hansıdır? Dedi ki, valideynlərə yaxşılıq etmək. Və sonra soruşdum hansıdır? Dedi ki, Allah yolunda cihad etmək. Allah yolunda cihad etmək. Və İbn Məsud deyir ki, mən deyir ki, əgər sualı artırsaydım, Peyğəmbər salsam da yenə cavab verəsiydi. Sonra hansıdır, sonra hansıdır desəydim, yenə də cavab verəsiydi. Yəni, baxın, şəriətdə nə qədər fəzilətli əməllər var, nə qədər Allaha sevimli olan fərzlər, nafilələr, vaciblər var. Buna baxmayaraq, Peyğəmbər sallallahu əleyhi və səlləm, yəni Allahın haqqından, namazdan sonra valideynlərin haqqını qeyd elədi. Valideynlərə yaxşı davranmağı, onlara xoş söz söyləməyi əmr elədi. Və yenə Peyğəmbər sallallahu əleyhi və səlləm İmam Əhmədin müstədində keçən hədisdə buyurur ki, "Səlasətun qad harramallahu əleyhimul cənnə." Üç kimsə var ki, Allah təala onlara cənnəti haram edib. Allah təala onlara cənnəti haram edib. Yəni valideynlərə asi olan kimsənin birbaşa cənnətə girməsi nədir? Yalnız Allahın istəyi altındadır. Yəni mümkünsüzdür valideynlərə asi olan kimsənin. Yalnız qalır Allahın İstəyi altında Allah istəsə ona əzab verəcək və istəsə onu bağışlayacaq. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, üç kimsə barəsində deyir ki, "Mudminul xamr vəl aqli valideyhi vəd-deyyus illəzi yuqirul xubsə fi əhlihi." Deyir ki, Allah elçisi sallallahu əleyhi və səlləm içki düşkünü və valideynlərinin üzünə ağ olan kimsə, onlara asi olan kimsə və həmçinin öz əhlində, öz məhrəmləri arasında, yəni dəyyus olan kimsə, yəni onların qeyrətini çəkməyən kimsə. Yəni baxın, Peyğəmbər sallallahu əleyhi və səlləm necə böyük günahların yanında, yəni valideynlərə asi olmağı qeyd eləyir və deyir ki, cənnət onlara haramdır. Cənnət onlara haramdır və bunlar hamısı göstərir ki, valideynə asi olmaq böyük günahlardandır. Əlbəttə, yəni bu valideynlər barəsində, valideynə itaat barəsində bu sadəcə qısa xatırlatmadır. Yəni əgər xüsusi bir bunun üçün dərs ayrılsa, yəni bu daha uzun çəkər. Və həmçinin alimlər, yəni böyük günahlardan danışdıqları zaman, yəni ilk çəkilən böyük günahlardan alimlər deyirlər ki, qohumluq əlaqələrinin kəsilməsi böyük günahlardan sayılır. Qohumluq əlaqələrinin kəsilməsi və Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə buyurur ki, "Lə yədxulul cənnətə qati'un." Deyir ki, əlaqələri kəsən cənnətə daxil olmaz. Və Sufyan əs-Səvri rahimehullah hədisin şərhində deyir ki, yəni qohumluq əlaqələrini kəsən. Yəni qohumluq əlaqələrini kəsən cənnətə daxil olmaz. Və həmçinin Allah təala Quran-Kərimdə buyurur. Allah təala buyurur ki, "Fəhəl əsaytum in təvəlləytum ən tufsidu fil ardı və tuqatti'u arhamakum." Allah təala deyir ki, əgər siz haqqdan üz döndərsəniz, yer üzərində fəsad törədər və qohumluq əlaqələrini kəsərsiniz. Bax, ayə barəsində çalışın tədəbbür eləməyə, düşünməyə. Baxın, Allah təala deyir ki, əgər haqqdan üz döndərsəniz, yer üzərində fəsad törədər və qohumluq əlaqələrini kəsərsiniz. Qohumluq əlaqələrini kəsmək özü yer üzərində fəsad deyilmi? Əlbəttə fəsaddır. Yaxşı, Allah təala bunu təkrar zikr eləməsində nə fayda var? Alimlər buyurlar ki, bu günahın fəsadın ən böyüklərindən olmasındandır. Bu, yer üzərində olan fəsadın
ən böyüklərindən olmasındandır və bu günahın şiddətinə görədir ki, bunu xüsusən zikr olundu. Yer üzərində fəsad törədərsiniz və qohumluq əlaqələrini kəsərsiniz. Və bununla Allah təala kifayətlənmədi, nə dedi? Ulaykellezina la'anahumullah fa'asamma a'mahum və a'ma'ahum və absarahum. O kimsələrdir ki, yer üzərində fəsad törədən və qohumluq əlaqələrini kəsən kimsələr Allah təalanın lənət etdiyi və onların gözlərini və qulaqlarını, yəni görmələrini və eşitmələrini mane olan kimsələrdir. Əllərindən olan kimsələrdir. Yəni haqqı görməzlər, haqqı eşitməzlər. Aydındır? Yəni həqiqətən də, yəni bu ayə qohumluq əlaqələri barəsində ən şiddətli ayələrdəndir. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsində, yəni hədislər var, yəni qohumluq əlaqələrini birləşdirməyin vacib olması barəsində. Yəni çox təəssüflər olsun görsən ki, bugünkü gün qohumluq əlaqələri deyildiyi zaman o qəsd olunur ki, müsəlmanlar arasında hansısa qohumum var, o məndən əlaqəni saxlayır, mən də ondan əlaqəni saxlayım. O mənə yazır, mən də ona yazım. O məni ziyarət eləyir, mən də onu ziyarət eləyim. Yəni qarşılıqlı, əvəz olaraq. Amma həqiqətdə bu nədir? Qohumluq əlaqələrini birləşdirmək sayılmır. Bu şəriətin gözündə, şəriətin tərəzisində qohumluq əlaqələrini birləşdirmək sayılmır. Peyğəmbər sallallahu əleyhi və səlləm Səhih Buxarıda keçən hədisdə buyurur ki, "Leysəl vasilu bil mukafəə." Qohumluq əlaqələrini birləşdirən əvəz olaraq edən kimsə deyil. Yəni o əlaqə saxlayır, mən də saxlayım. O gəlir, mən də gedim. Bu deyildir. Lakinnel vasilə izə qutiət rahimuhu və saləhə. Lakindir ki, qohumluq əlaqələrini birləşdirən kimsə kimdir? Kəsdiyi zaman birləşdirir. O əlaqə saxlamadığı zaman saxlayır. O küsdüyü zaman bu barışır. O gəlmədiyi zaman bu gedir. Budur. Şəriətin tələb etdiyi qohumluq əlaqələrini saxlamaq budur. Ona görə Əbu Zər radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi ve səlləmin ona 7 şeyi tövsiyə etdiyini buyurur. Və o 7 şeyin içərisində buyurur ki, وَأَمَرَنِي أَنْ أَصِلَ رَحِمَ وَإِنْ أَدْبَرَتْ Deyir ki, Peyğəmbər sallallahu aleyhi ve səlləm mənə əmr elədi. Əbu Zər deyir ki, Peyğəmbər sallallahu aleyhi ve səlləm mənə əmr etdi ki, onlar üz döndərsə belə, bax nə deyir, üz döndərsə belə, üz döndərsə belə onlarla qohumluq əlaqələrini saxlamağı, qohumluq əlaqələrini birləşdirməyi. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm Əbu Hüreyra rəziyallahu anhu gələn hədisdə buyurur ki, daha doğrusu, yəni bir kişi gəlir Peyğəmbər sallallahu əleyhi və səlləm yanına və deyir ki, "İnneli qarabatan ahsinu ileyhim feyusiuna ileyya. Və asluhum feyqta'unani." Deyir ki, mənim qohumlarım var. Mən deyir ki, onlara yaxşılıq eləyirəm, onlar mənə pislik eləyir. Mən deyir ki, onlarla əlaqəni saxlayıram, əlaqəni birləşdirirəm, onlar isə deyir ki, kəsirlər. وَأَحْلِمُ عَلَيْهِمْ فَيَجْهَلُونَ عَلَيَّ Mən deyir ki, onlara səbirliyəm, dözürəm, onlar deyir ki, mənə qarşı cahillik edirlər. Baxın, bəzi qardaşların olur ki, məsəl üçün qohum əqrabası deyirlər ki, gedirik bizə, yəni, başlayırlar hansısa cahil hərəkətlər eləməyə, cahil sözlər danışmağa, saqqaldan və yaxud da ki, başqa bir şeydən, yəni istehza eləməyə, yenə də nədir? Sən getməlisən, onlara tövsiyə eləməlisən, dəvət eləməlisən. Deyir ki, onlarla deyir ki, səbirli davranıram, onlar mənə qarşı cahilliyə eləyirlər. Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, ona, əgər deyir ki, sən bu dediyin üzərindəsənsə, yəni sən beləsənsə, həqiqətən də sən onlara yaxşılayıb, onlar sənə pislik eləyir, sən əlaqəni birləşdirirsən, onlar kəsirlərsə, ləqəd təsuffuhum ülməllədir ki, sən deyir ki, artıq onların üzünə bir isti kül atmışsan elə bir. Yəni, onlar etdikləri əmələ peşman olacaqlar. Sən bunun üzərində davamlı olsan, onlar etdikləri əmələ peşman olacaqlar. وَلَا يَزَالُ مَعَكَ الظَّهِيرٌ مِّنَ اللّٰهِ مُعِينًا عَلَيْهِمْ Və deyir ki, sən bunun üzərində davamlı olsan, Allah tərəfindən daima sənin yanında deyir ki, bir mələk olacaq. O deyir ki, sənə onlara qarşı yardım eləyəcək. Yəni, baxın nə qədər yəni, fəzilətdə əməllərdəndir və ona görə alimlər yəni, qohumluq əlaqələrinin kəsilməsini böyük günahların ilklərindən sayırlar.
ilk, yəni belə deyək ki, yəni ən böyük günahların əvvəlcilərindən sayılırlar. Yəni ilk böyük günahlardan sayılırlar. Ona görə insan yəni həzər etməlidir, çəkinməlidir. Və həmçinin yəni alimlərin böyük günahlardan saydığı əməllərdən təəssüflər olsun, çox müsəlmanların səhlənkarlıq elədiyi işlərdən birisi də şəkil çəkməkdir. Şəkil çəkməkdir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm şəkil çəkməyi haram eləyib. Və İbn Abbas radiyallahu anhümədən gələn hədisdə buyurur ki, Kullu musavvurin finnar. Hər bir şəkil çəkən oddadır. Hər bir şəkil çəkən oddadır. Yüce'lu lehu nəfsən fətu'azzibuhu fi cəhənnəm. Və deyir ki, o çəkdiyi şeyə nəfs veriləcək, ona ruh veriləcək və deyir ki, o, ona cəhənnəmdə əzab verəcək. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir. Həmçinin Ayşə anamızdan gələn hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Əşəddün nəsi əzəbən yevməl qiyaməti əlləzinə yudahiuna bi xalqillə. Qiyamət günü insanların ən şiddətli əzab olunanları Allahın yaratdığının bənzərini edənlərdir. Yəni, bunu alimlər şəkil çəkməyə dəlil gətirirlər. Yəni, baxın, sadəcə müasir bir ixtilaf yaranıb ki, alimlər arasında müasir bir ixtilaf yaranıb ki, yəni, telefonla və fotoqrafla çəkmək, bu cihazlarla çəkilməsi bu qadağan hədislərdə daxildir yoxsa yox? 20-dən çox böyük alim var ki, deyirlər ki, hamısı ora daxildir. Həm telefon, həmçinindəki fotoqrafla çəkilən yəni şəkillər, yersiz yerə, səbəbsiz yerə, faydasız yerə çəkilən şəkillər hamısı bu qadağan hədislərinə daxildir. Yəni bəs qiyamət günü insan əgər Allah Taala ixtilaflı şeylər arasında hökm verdiyi zaman, əgər bu alimlərin dediyi haqq olsa nə edəsən? Və bunların hamısı sənə gəlib çatıb. Və bu alimlər hamısı hamımızın ehtiram göstərdiyi böyük alimlərdir. İbn Bazdır, İbn Hüseymindir, Albanidir, Şeyx Muqbildir, sonra sağ olanlardan Salih Fovzandır, Şeyx Abbaddır, Şeyx Rabidir və digər bütün alimlər. Salih Əli Şeyxdir. Hələ adlarını çəkmədiyim 20-dən çox böyük alimdir. Hamısı deyirlər ki, fotoqrafla və telefonla çəkilən şəkillər hamısı qadağan hədislərinə daxildir. Və bugünkü gün sən kimin sözünü götürməlisən? Bu alimlərin sözünü götürməlisən, onların tövsiyəsini götürməlisən, yoxsa kimsə səni öz havası ilə, öz cahilliyi ilə səni, yəni, öz fikrinə, öz rəyinə dəvət eləyən kimsəyə? Əlbəttə ki, alimlərin sözünü götürməlisən. Onların tövsiyələrinə əməl etməlisən ki, yəni hətta yəni sənin üzərində bir zimmət qalmasın. Sənin üzərində bir günah qalmasın. O kimsələr ki, danışırlar ki, şəkil çəkmək bura daxil deyil, o kimsələrə məhəl qoyma. Əgər özünü və ailəni oddan xilas eləmək istəyirsənsə, yəni istər şəkil telefondan olsun, istər fotoqrafla olsun, bu şəkillərdən uzaq dur. Bu şəkillər insana fayda gətirən bir şey deyil. Elə şirkin yaranmasında da ən birinci səbəb şəkil oldu. Elə şirkin yaranmasında da, şirkin üzə çıxmasında da, baş verməsində də yəni ilk səbəb şəkil oldu. Və ona görə də alimlər bunu böyük günahlardan sayırlar və böyük günahlardan görüblər. Və hətta yəni bəzi alimlər telefonla çəkiləni əllə çəkiləndən daha şiddətli görüblər ki, onda olan dəqiqliyə görə. Onda olan dəqiqliyə görə üzr yoxdursa, əgər ehtiyac yoxdursa, səbəb yoxdursa, bunlardan uzaq durmağın sənin üçün daha yaxşıdır. Sənin üçün daha xeyirlidir. Və bundan sonra sən özündə də, sözündə də Allahın izni ilə bərəkəti görəsən. Və əlbəttə, yəni ki, bunlar və digər günahlar hamısı böyük günahlardan sayılır. Və insan, yəni böyük günahlardan uzaq durmalıdır, çəkinməlidir və həzər etməlidir və bilməlidir ki, bu böyük günahlar İnsan bəzən buna məhəl qoymayanda, görürsən, insan unudur və yaxud da ki, insan bunun tövbəsini dərk eləmir. Yəni, bilmir ki, buna tövbə eləməlidir. Bu günahdan tövbə etməlidir. Buna görə peşman olmalıdır, çəkinməlidir. Və Allahdan istəyirəm ki, Allah təala bizləri böyük və kiçik, gizlində, aşkarda olan, bildiyimiz, bilmədiyimiz bütün günahlardan bizi uzaq etsin. Allah təala bizim günahlarımızı bağışlasın. Allah təala bizim valideynlərimizin, zövcələrimizin, övladlarımızın
Gizlinde, aşkarda, bildiğimiz, bilmediğimiz, keçmişte ve gelecekte edeceğimiz bütün günahlarımızı bağışlasın. Subhaneke Allahümme ve bihamdik. Eşhedü en la ilahe illa ent. Estağfiruke ve etubu ileyk.